Salam, hər vaxtınız xeyir, hər birinizi salamlayıram. Əvvəlcə özümü sizə təqdim edim. Mən Azərbaycan Texnologiya Üniversitetinin Avtomatika və İnformasiya Texnologiyalar Kafedrasının assistenti Abbasova Pərvin. Bugün mən web proqramlaşdırması və layihələndirilməsi fənni üzrə bir mövzudan bəhs edəcəm. Mövzumuzun adı HTML giriş əsas anlayışlardır. Müasir zamanədə biz informasiya texnologiyalarının sürətli inkişafının şahidiyik. Fərdi kompüterdən söz düşəndə bu tendensiyalar özlərini daha qabarıq şəkildə biruzə verirlər. Əlbəttə ki, internetdə təmsil olunmağın ən orijinal vasitəsi web saytlardır. Artıq hər bir şirkətin, hər bir müəssisənin web saytının olması günün tələbidir. Bütün web qovşaqlarda toplanmış və internetə qoşulmuş kompüterlərin ekranlarında göstərilən sənədlərin hər biri HTML kodunda yazılırlar. HTML səhifələrdə mətn bloklarının yerləşdirilməsinə, cədvəllərin qurulmasına, sənəd və sənəddəki mətnlərin rənginin dəyişdirilməsinə, multimedia elementlərin əlavə olunmasına, hiperisnadların və bütün bu elementlər arasında əlaqələrin yaranmasına imkan verir. HTML nədir? HTML, browserın oxuya biləcəyi hər hansı sənədi və ya səhifəni yaratmaq üçün xüsusi hipermətn dilidir. HTML, internetin fundamental baza texnologiyasıdır və web səhifənin növünü, funksiyasını təyin edən deskriptorlar əsasında yaradılmış dildir. HTML inkişaf tarixi haqqında qısa məlumat verim. HTML dilinin tarixi 1989-cu ilə əsaslanır. Belə ki, Oxford Universitetinin tələbəsi Tim Berners-Lee tərəfindən hipermətnli sənəd sisteminin çıxarılması təklifi ilə HTML dilinin inkişafı başlayır. 1995-ci ildə bu dilin ilk versiyası HTML 1.0 çıxır. Daha sonra həmin ildə HTML dilinin ikinci versiyası 2.0 çıxır və dil bu versiyadan sonra standartlaşır. Sonra 96-cı ildə 3.2 versiyası çıxır, 99-cu ildə 4.01 versiyası çıxır. Bundan sonra dilin təkmilləşdirilməsi bir qədər dayanır, çünki faktiki olaraq bundan başqa heç nə etmək mümkün olmurdu. Müasir internet istifadəçiləri daha da razı salan yeni texnologiyalar əmələ gəldi. Dinamik səhifələr yaratmağa və məlumat bazasına sorğu göndərməyə imkan verən müxtəlif proqramlaşdırma dilləri yarandı. Hipermətn koduna malik olan faylların hər biri HTML genişləndirilməsi ilə göstərirlər. Bu haqda bir qədər sonra məlumat verəcəm. İndi isə HTML əsas teqləri haqqında məlumat vermək istəyirəm. Ümumiyyətlə, teq nədir? Yəni, HTML proqramlaşdırma dilində etdiyiniz hər bir adı müəyyən kodlardan ibarət olur. Bunlara yəni, teqlər deyirlər. Hal-hazırda HTML-ə giriş olduğu üçün və qısa əsas anlayışlar haqqında məlumat verdiyim üçün burada 4 teq yazmışam. Və demək olar ki, səhifə yaradarkən bu teqlər əsas teqlər sayılır həqiqətən də. Zamanla, yəni özümü işlədikcə də siz də görərsiniz ki, bu teqlər həqiqətən də vacib teqlərdir. Deməli, hər bir web səhifə və yaxud da ki, HTML sənədi standart struktura malik olur. Sənədin strukturu məcburi bloklardan ibarətdir və xüsusi teqlər vasitəsilə göstərilir. Teqlər böyük və kiçikdir işarələrin arasında yazılır. Bunlara qrup mötərizələr deyirlər. Teqlər tək və ya cüt olurlar. Cüt teqlər bağlayan və açan teqlərdən ibarət olur. Bağlayan teqlərin əvvəlində slash işarəsi qoyulur. Hal-hazırda gördüyümüz bu 4 teqdə də əvvəlcə açan teqlər, daha sonra bağlayan teqlərdir. Açan və bağlayan teqlərin bir-birindən fərqi də slash işarəsinin olmağıdır. Deməli, bütün web səhifələr, belə deyək, HTML kodu ilə yazılan bütün web səhifələr HTML kodu ilə başlayır və bağlayan HTML kodu ilə bağlanır. İstənilən qədər, istənilən sayda kodlar yazıla bilər, lakin ancaq bu HTML açan və bağlayan teqlər arasında yazılır bunların hamısı. Yəni, qalan bütün teqlər HTML teqlərinə daxildir.
İndi bunların hər birinin izahını verim. Yəni hansı mənaya gəlir? HTML tagi digər bütün tagləri əhatə edən HTML dili ilə kodlaşdırma ediləcəyini ifadə edən səhifənin başında açılıb sonunda bağlanılan tagdir. Head tagi hazırladığımız səhifə ilə əlaqədar məlumatlar və təyin etmələri iştirak etdiyi blokdur. Bu qismdəki kodlar web səhifəsində göstərilmir. Title tagi yuxarıdakı kodda, yəni head tagi içərisində title tagi yazılır. Title web səhifənin başlığı mənasını verməkdədir. Hazırladığınız səhifəni araşdırdığınızda web səhifənizin üst hissəsində title tag daxilində hansı sözü yazmışıqsa onu görürük. Body tag isə ziyarətçinin görə bildiyi səhifənin bütün məzmunun iştirak etdiyi hissədir. Təbii ki, ən gözəl üsul onu yazaraq öyrənməkdir. Bu deməli kodları hal-hazırda gördüyünüz qısa kodları yazmaq üçün deməli kompüterinizdə hər hansı bir proqram yükləməyinizə ehtiyac yoxdur. Ən sadə bütün kompüterlərimizdə olan Notepad proqramı ilə bunu yaza bilərik. Təbii ki, digər proqramlar da mövcuddur HTML dili ilə işləmək üçün. Məsələn, Adobe Dreamweaver, Notepad++, Sublime Text kimi digər proqramlar da seçim edilə bilər. Sadəcə olaraq, əgər onlar yoxdursa, kompüterimizdə olan ən sadə Blacknote, Word, WordPad kimi proqramlardan da istifadə etmək olar. Bu hal-hazırda gördüyünüz deməli kod yığını belə deyək, Notepad proqramında yazılmışdır. Yəni biləsiniz ki, bu proqramda yazılıb, əgər istəsəniz siz digər proqramlardan istifadə edə bilərsiniz. Digər proqramların üstünlüyü ondan ibarətdir ki, onlar istifadəçiyə belə deyək, kömək eləyir. Bu mənada ki, açan tagi özünüz yazan zaman, əgər o tagin bağlanan hissəsi varsa, yəni cüt tagdirsə, avtomatik olaraq o özü bağlanma hissəsini göstərir və istifadəsi üçün asanlıq yaradır. Amma mən məsləhət görərdim ki, əgər yeni başlamışsınızsa da öyrənməyə, yəni əliniz öyrəşsin anlamında belə deyək, Notepad-da işləmək daha əlverişlidir ki, öyrənmək üçün. Demək, bu gördüyünüz kod yığınını Notepad proqramında yazırsınız. Buradan da göründüyü kimi deməli proqramımız HTML açan kod ilə açılıb və bağlayan HTML kod ilə bağlanmışdır. Daha sonra head tagi gəlir. Head tagi daxilində title tagi yazılmışdır. Və burada title tagi daxilindəki mənim ilk səhifəm sözü deməli bu web səhifənin adıdır. Ancaq body tagləri içərisində olan isə browserdə açarkən istifadəçinin gördüyü hissədir. Body tagi belə deyək, gövdəsidir, sənədin gövdəsidir və bütün burada nə yazsaq istifadəçi onu görər. Ümumiyyətlə istənilən HTML kodu yazılmış səhifə üç hissədən ibarətdir. Başlığı olur, gövdəsi olur və sonluğu olur. Başlığı HTML-dir, gövdəsi body tagi daxilində olan hissəsidir, sonluğu isə bağlayan HTML kodudur. Bunu deməli yazdıqdan sonra yaddaşa veririk. Sadəcə olaraq yaddaşa verərkən deməli burada sənədin adını özümüz daxil edirik və HTML genişlənməsi veririk. Əgər verməsək, bu belə deyək, sənəd adi Notepad sənədi kimi ekrana düşər. Ancaq bura biz özümüz HTML genişlənməsi versək, bu kompüterinizdə hər hansı browser varsa orada görsənəcək. Əgər yoxdursa, İnternet Explorer-dən açılır. Və onu da qeyd edim ki, İnternet Explorer-dən açılarkən kompüterinizdə internet bağlantısının olub-olmamasının elə də bir əhəmiyyəti yoxdur. Yadda saxlama qaydası haqqında da danışdım. Daha sonra bu bir qədər öncə yazdığımız səhifədə, yəni web səhifə deyək, kiçik web səhifə də olan xoş gəlmişsiniz sözünü deməli rəngini dəyişə bilərik. Yəni bunların hər biri belə deyək, daha bir bu dili öyrənərkən irəliləyəcəyimiz bir addımdır.
Xoş gəlmisiniz sözünü rəngləyəcəyik. Daha sonra ümumilikdə proqram hissəsini rəngləyəcəyik. Deməli, bu xoş gəlmisiniz sözünü rəngin dəyişmək üçün, məsələn, burada mən qırmızı rəngdə, qırmızı rəngə çevrilsin deyə yəni qeyd eləmişəm. Siz istədiyiniz rəng kodunu verə bilərsiniz. Font color rəngin kodu, deməli, bu açan tag oldu. Dəyişəcəyimiz hissəni özümüz təkrar daxil etmişik, xoş gəlmisiniz və bağlayan fontu qeyd etmişik. Qeyd edim ki, əgər bu kodlar yəni yadda qalmazsa və yaxud da ki, çətinlik törədirsə, bu kod, rəngin kodundan söhbət gedir. Burada rəngin adını da yaza bilərsiniz. Məsələn, orada rəngin kodu əvəzinə dırnaq işarələri daxilində red də yazsaydıq, yenə də rəngi dəyişərdi. Deməli, bu hissəni bir qədər əvvəl yazdığımız, deməli, xoş gəlmisiniz sözünün əvvəlinə açan font və sonundan bağlayan font tagini daxil edirik bu qaydada. Bunu yazıb yenidən yaddaşa veririk. Yenidən yaddaşa verirkən browseri açırıq və açanda deməli, orada xoş gəlmisiniz sözünü qırmızı rəngdə görürük. Siz özünüz bunu edib nəticəsini görə bilərsiniz. Bir də onu qeyd edim ki, əgər browseri bir dəfə açdıq və sonra təkrar bloknota qayıdıb işləyiriksə də, orada təkrar yaddaşa verdikdən sonra browser səhifəsini keçərkən bu dəyişiklik görünmür. Həmin səhifədə refresh edirik, yəni yeniləyirik. Yenilərkən nəticəsi görünür. Yəni yeniləməsək nəticəsini görmərik, belə deyim. Bir də bu hissədə həmin deməli sənəddə ümumilikdə mətnin rəngini dəyişmək istəyirik. Sənədin rəngini dəyişmək istəyirik. Bu zaman ümumilikdə dəyişiriksə sənədin gövdəsi body tagindən başladığı üçün deməli dəyişiklik hissəsi body hissəsinə aid olacaq. Body hissəsinə body text və bu rəng kodunu veririk. Daha sonra sənədin rəngi dəyişəcəkdir. İndi həmən sənə kodlara baxırıq. Demək, burada yalnız dəyişən body taginin əvvəlinə body text və rəngin dəyişməsi kodunu vermişik. Qalan şeylər olduğu kimi qalıbdır. Qalan kodlar. Bunu yazıb bitirdikdən sonra, bu əlavələri elədikdən sonra təkrar yadda saxlamaq əmrini veririk. Yenə browserda refresh eləyirik, yeniləyirik. Ondan sonra bütün sənədə rəngini dəyişdiyini görürük. Bütün bu dediklərimi, belə deyim, hal-hazırda məndə imkan olmadığına görə bu nəticələri sizə göstərə bilmirəm. Ancaq bu kodlarla, bu kodları yazıb və dediyim kimi yaddaşa versəz, browserda nəticələrini görərsiniz və elə olanda daha maraqlı olur. Ümumiyyətlə, HTML dili ilə işləyərkən, HTML dili öyrənərkən hər şeyi vizual olaraq görmək daha yaxşıdır. Yəni, hər əl öyrənir, yazırsınız və nəticəsini gördükcə daha da maraqlı gəlir, belə deyim. Bunlar HTML haqqında qısa məlumatlar idi. Gələn mövzularımızda daha dərindən və yeni məlumatlar deməyə çalışacağım sizə inşallah. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. İnşallah növbəti dərslərdə görüşərik. Sağ olun.